Şəhid Elşən Müslümovun anım günü keçirilib. Xatırladaq ki, Elşən Müslümov 1995-ci ildə Bakıda anadan olub. Əslən Ağsu rayonundan olan Elşən orta təhsilini 286 saylı tam orta məktəbdə alıb. 2014-cü ildə hərbi xidmətə çağrılan Elşən nümunəvi xidməti ilə diqqət çəkib. Hərbi xidməti 2016-cı ildə fəxri fərman və təşəkkürnamə ilə başa vuran Elşən Müslümov 2020-ci ildə hərbi təlimlərə qatılıb. O, bir həftə təlim keçəndən sonra sentyabrın 27-sində vətən müharibəsində döyüşüb və su qovuşan uğrunda gedən döyüşlərdə şəhid olub. Elşən Müslümov 2-ci fəxri xiyabanda dəfn edilib. O, ölümündən sonra su qovuşanın azad olunmasına görə medalı ilə təltif olunub. Mən bu dünyadan çözüb gedənə qədər danışsam, bitməz, tükənməz Elşən haqqında. Çünki Elşən o qədər vətəninə, torpağına, ailəsinə, yəni mən həmişə bağlı biridir də, o qədər öz ailəsinə çox bağlı idi ki, mən düşünürdüm ki, həqiqətən bu vətənlə də bağlıdır, elə də oldu. Ta körpə vaxtlarından bayrağını çox sevərdi, bayrağa çox bağlı idi. Baxın, bayraq sevdalısı deyirdim mən, o daşın üstündə də o nəvəsi ilə yazdırmamışam. İnanın, az qala bayrağı yanında gəzdirirdi.